Salam əziz dostlar. Ötən dərsimizdə bu maddədə qalmışdıq. 11-ci maddə qərəzsizlik. Səhv etmirəmsə 3-cü bəndində idi. Dövlət qulluqçusu özünün və yaxud da maraqlı şəxslərin mənafeyinin və onun xidməti vəzifəsinin yerinə yetirilməsinə, təsirinə yol verməməli və bu cür təsir üçün şərait yaratmamalıdır. Burada yəni hər hansı bir iş görən zaman onun vəzifəsinə təsir etməməlidir o iş. Əsas burada bu götürülür. Maddə 12 qeyri-maddi və qeyri-maddi nemətlərin, imtiyazların və ya güzəştlərin əldə edilməsinə yol verilməməsidir. Burada dövlət qulluqçusu qanunsuz olaraq maddi və qeyri-maddi nemətlərdir, güzəştlərdir və yaxud da buna yönəlmiş hərəkətlər və ya hərəkətsizliklər etməsi və ya qərarlar qəbul etməsi qadağandır. Dövlət qulluqçusu onun hərəkətinin və ya qərarlarının maddi və qeyri-maddi nemətlər, imtiyazlar və güzəştlər əldə etməyə gətirib çıxartması istisna edən tədbirlər görməlidir. Yəni, elə işlər görməlidir ki, gəlib bu vəziyyət alınmasın ki, kimlərsə ona rüşvət təqdim etsinlər. Qanunvericiliklə müəyyən olmuş qaydada şəxslərə əvəzsiz xidmət göstərən dövlət qulluqçusu həmin xidmətə görə məbləğ tələb edə bilməz, qadağandır. Və yaxud da qanunvericiliklə müəyyən olunur ki, filan xidmətə görə tutalım ki, 100 manat rüsum ödənilməlidir. Bu rüsumdan artıq məbləğ tələb edə bilməz. Qanunun növbəti maddəsi bununla bağlıdır. Demək, əvvəl imtahanlarda 1-2 dəfə 13-cü maddə korrupsiyanın qarşısının alınmasıdır. Bununla bağlı suallar düşüb. Bəzən etik davranış qaydalarının maddələrini sayan zaman bu sualda sağlar korrupsiyanın qarşısının alınması. Bəzi namizədlər də korrupsiyaya qarşı qanunla bunu səs salırlar. Korrupsiyanın qarşısının alınması maddəsi etik davranış qaydalarının haqqında qanuna aiddir. Bu maddənin 1-ci bəndində dövlət qulluqçusu qanunsuz maddi və qeyri-maddi nemətlər, imtiyazlar, güzəştlər təklif olunduğu halda dövlət qulluqçusu onlardan imtina etməlidir. Bu nemətlər dövlət qulluqçusundan asılı olmayan səbəblərdən verilərsə, bu imtahan sualıdır. O bu barədə birbaşa rəhbərinə məlumat verməli. Həmin maddi imtiyazlardır, nemətlərdir. Dövlət orqanının akt üzrə təhvil verilməlidir. Dövlət orqanına akt üzrə təhvil verilir. Digər bənddə isə tərəflərdən biri dövlət qulluqçusunun qulluq keçdiyi dövlət orqanı olan əqidlərdə həmin dövlət qulluqçusu digər tərəf ola bilməz. Bu qadağandır. Etik davranış qaydaları haqqında qanunun 14-cü maddəsi hədiyyə almaqla əlaqədar məhdudiyyətlərdir. Dövlət qulluqçusu xidməti vəzifəsinin qərəzsiz icrasına təsir edə bilən və ya bu cür təəssüratı yaradan və onun vəzifəsinin icrası müqabilində mükafat qismində verilən və bu cür mükafat təəssüratı yarada bilən hədiyyələri özü və ya digər şəxslər üçün tələb edə və ya qəbul edə bilməz. Bu qayda qonaqpərvərliklə bağlı dəyərləri, korrupsiyaya qarşı mübarizə haqqında qanunda nəzərdə tutulmuş məbləğdən. Korrupsiyaya qarşı mübarizə haqqında qanunu keçən zaman görəcəksiniz ki, bu qonaqpərvərliklə bağlı məbləğ 55 manatdan yuxarı ola bilməz. 55 manatdan yuxarı bir və ya bir neçə hədiyyə götürə bilməz. 55 manatdan yuxarı olmayan hədiyyələrin təqdim olunduğu hallara şamil edilmir. Yəni, hər bir dövlət qulluqçusuna 55 manat dəyərində hədiyyələr verilə bilər. Bu, rüşvət sayılmır, korrupsiya sayılmır. Dövlət qulluqçusu hədiyyənin qəbul edilməsi və ya qonaqpərvərlikdən istifadə ilə bağlı qərara gələ bilmədikdə, bu hallarda da rəhbərin rəyini öyrənməlidir. Burada demək olar ki, 2 sual imtahan zamanı düşür. Etik davranış qaydaları haqqında qanunun 15-ci maddəsi maraqların toqquşmasının qarşısının alınmasıdır. Dövlət qulluqçusu qulluq etdiyi dövrdə maraqların toqquşmasına yol verməməlidir. Qanunsuz olaraq öz vəzifə səlahiyyətlərindən şəxsi maraqları üçün istifadə etməməlidir. Növbəti bənddə dövlət qulluqçusu xidməti vəzifələri ilə şəxsi maraqlar arasında ziddiyyət yarana biləcəyi halda qanunvericiliyə müvafiq olaraq dövlət qulluğuna qəbul olunduqda, habelə bundan sonraki dövrdə həmin maraqların
xarakteri barədə məlumat verməlidir. Dövlət qulluqçusu başqa vəzifəyə keçməklə əlaqədar təkliflərin, maraqların toqquşmasına səbəb ola biləcəyi halda bu barədə orqanın rəhbərinə məlumat verməlidir. Bu sual imtahan sualıdır və bir neçə dəfə də imtahana düşüb. Əgər başqa vəzifəyə keçən zaman maraqların toqquşmasına səbəb ola biləcəyi halda dövlət orqanının rəhbərinə mütləq məlumat verməlidir. Dövlət qulluğuna xitam verildikdən sonra müəyyən olunmuş müddət ərzində dövlət qulluqçusu həmin idarənin, həmin və fəaliyyətin nəzarət etdiyi idarədir, müəssisə təşkilatların bölmələrində işləyə bilməz. Təşkilatlara və ya onların bölmələrinə işə qəbul edilə bilməz. Tutalım ki, Təhsil Nazirliyində işləyir. Bura xitam verildikdən sonra müəyyən edilmiş müddət ərzində hansı ki orqanlara, tam rayon təhsil şöbələrinə və s. burada müəyyən edilmiş müddətdə işləyə bilməz. Dövlət qulluqçusu maraqların toqquşmasının qarşısının alınması üçün qanunvericilikdə nəzərdə tutulmuş digər tədbirlər görməlidir. Dövlət qulluqçusu vəzifəyə təyin edilərkən və sonraki müddətdə etik davranış qaydaları, korrupsiyaya qarşı mübarizə, maraqların toqquşmasının qarşısının alınması ilə normativ hüquqi və normativ xarakterli aktlarla tanış olmalı, bu aktlara əməl etməsi ilə bağlı hər hansı bir suallar yarandıqda bu barədə yuxarı və birbaşa rəhbərinə müraciət etməlidir. 16-cı maddə əmlakdan istifadədir. Burada yəni dövlətin əmlakından, nəqliyyatından istifadə edən zaman qənaətlə səmərəli istifadə etməlidir. Bir də onun tutalım ki, nəqliyyatdır, kommunikasiyadır və s. şəxsi maraqları naminə dövlət qulluqçusu tərəfindən xidməti vəzifəsinin icrası ilə əlaqədar olmayan digər məqsədlər üçün istifadə edə bilməz. Qanunun 17-ci maddəsi məlumatdan istifadə adlanır. Dövlət qulluqçusu xidmət etdiyi dövlət orqanının sərəncamında olan məlumatların qanunvericiliklə müəyyən olmuş qaydada əldə olunması və yayılmasının mümkünlüyünü təmin etməlidir. Yəni qanuni məlumatların, dövlət sirlərinin deyil. Dövlət qulluqçusu dövlət orqanına müəyyən olmuş xidməti informasiyanın təqdim edilməsi qaydalarına əməl etməlidir. Dövlət qulluqçusu xidməti fəaliyyəti zamanı əldə etdikləri məlumatı şəxsi maraqları üçün istifadə edə bilməz. Bu qanunla qadağandır. Qanunun 18-ci maddəsi ictimai və siyasi fəaliyyət adlanır. Qanunvericiliklə başqa nəzərdə tutulmamışdırsa, dövlət qulluqçusu ictimai-siyasi birliyə üzv ola bilər. Bu hüquqa malikdir. Dövlət qulluqçusu ictimai-siyasi fəaliyyəti yaxud ictimai və siyasi birliyə mənsubiyyəti onun xidməti vəzifəsinin qərəzsiz, obyektiv yerinə yetirdiyinə ictimai şübhə doğurmamalıdır. Dövlət qulluqçusu qulluq mövqeyindən istifadə edərək digər qulluqçuların ictimai-siyasi birliklərə, dini təşkilatların fəaliyyətində iştirakə təhrik edilməməlidir. Qadağandır. Dövlət qulluqçusu dövlət orqanında ictimai-siyasi birliklərin, dini təşkilatların struktur bölmələrini yaratmaq, həmin orqanlara da göstərilən struktur bölmələrin yaradılmasına yardım etmək qadağandır. Dövlət qulluqçusu seçkilər zamanı öz vəzifə mövqeyində məsuliyyətlərindən özünün və ya digər namizədlərin, siyasi partiyaların bloklarının xeyrinə istifadə etmək qadağandır. Burada gördüklərinizdən indiyə qədər 2-3 sual düşmüşdür. Ən əsas siyasi birliyə üzv olmaq hüququna malik deyil yazırlar. Əslində malikdir və siyasi birliklərin struktur bölmələri yaradıla bilər. Yazırlar, yaradıla bilməz. Ən çox bu suallar düşür. Qanunun 19-cu maddəsi təminatlar sistemidir. Dövlət qulluqçusu tərəfindən etik davranış qaydalarına əməl olunması üçün birinci və ikinci halda. Birinci halda dövlət qulluqçusunun davranışının etik davranış qaydalara uyğunluğunu özü birbaşa və yuxarı rəhbəri tərəfindən müntəzəm təhlil edilir. İkinci isə dövlət qulluqçusu onun birbaşa və yuxarı rəhbəri tərəfindən bu fasilədə nəzərdə tutulmuş tədbirlər görülür. Bu sual düşən sualdır. Bu iki maddəni bilsəniz, sualı çox asanlıqla tapa biləcəksiniz. 20-ci maddə etik davranış qaydalarına əməl olunmasına nəzarətdir. Etik davranış qaydalarına nəzarəti orqanın rəhbəri, dövlət orqanının rəhbəri xidməti qaydada, yuxarı orqan isə tabeçilik əsasında əməl edilməsinə nəzarət edir.